Sərhəddə atışma baş verib, yaralanan var. Bu barədə Dövlət Sərhəd Xidməti və Baş Prokurorluq birgə məlumat yayıb. Məlumat da deyilir. Sentyabr ayının 8-i saat 00:57 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Uradis Sərhəd Dəstəsinin Füzuli rayonunun Böyük Bəhmənli kəndi yaxınlığındakı Sərhəd Zastavasının xidməti sahəsində İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində 3 nəfər naməlum şəxsin dövlət sərhədini pozması sərhəd naryadı tərəfindən müşahidə olunub. Sərhəd naryadının dayan komandasına havaya xəbərdarlıq ateşinə məhəl qoymayan sərhəd pozucularının ərazidən qaçmağı cəhdinin qarşısını almaq məqsədi ilə Azərbaycan Respublikasının dövlət sərhədi haqqında qanunun tələblərinə uyğun olaraq silah tətbiq edilib. Sərhəd pozucularından biri yaralanıb. Digər iki nəfəri havanın qaranlıq və ərazinin meşə massivi olmasından istifadə edərək ərazidən uzaqlaşmağa müvəffəq olub. Qol nahiyəsindən yüngül yaralanan sərhəd pozucusu Füzuli rayon mərkəzi xəstəxanasına çatdırılıb. Zəruri tibbi yardım göstərilib. Araşdırma zamanı saxlanılan şəxs özünü İran İslam Respublikasının vətəndaşı, 1981-ci il təvəllüdlü zamani mirəskər Mirağa kimi təqdim edib. Onun əlindəki çantaya baxış zamanı içərisindəki bağlamalardan təxmini çəkisi 11 kilogram 770 gram narkotik vasitəyə bənzər maddə aşkar edilib. Baş vermiş hadisə barədə İran tərəfi məlumatlandırılıb. Digər sərhəd pozucularının aşkarlanaraq saxlanılması məqsədi ilə hadisənin baş verdiyi istiqamətdə dövlət sərhəd xətti boyu ərazi qapadılıb. Faktla bağlı Füzuli Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 206.3.2 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən narkotik vasitə və psixotrop maddələrin qaçaqmalçılığı 234.4.1, 234.4.3 satış məqsədi ilə qanunsuz olaraq külü miqdarda narkotik vasitə və psixotrop maddələri əldə etmə, saxlama, daşıma və satma 318.1 Azərbaycan Respublikasının dövlət sərhəddini qanunsuz olaraq keçmə maddələri ilə cinayət işi başladılıb. Hazırda prokurorluq və dövlət sərhəd xidmətinin əməkdaşları ilə birgə intensiv istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.